Öz gelsem yine fırsat hikayesi. Xırdalanda baş vermiş hadisə nəticəsində 6 nəfər müxtəlif xəsarətlərlə xəstəxanaya yerləşdirilib. Bu barədə məlumatı Abşeron Mərkəzi Rayon Xəstəxanasının direktoru Mehriban Qaralova bildirib. Onun sözlərinə görə xəsarət alanlardan biri uşaqdır. Bugün Xırdalan şəhərində baş vermiş partlayışla bağlı Azərqaz İstehsalat Birliyi açıqlama yayıb. Birliyin açıqlamasında bildirilir. Xırdalan şəhəri 27-ci məhəllədə 2 mərtəbəli fərdi yaşayış evində baş verən partlayışla bağlı Azərqaz İstehsalat Birliyi olaraq bildiririk ki, ərazidən birliyin balansında olan hər hansı yeraltı qaz kəməri keçmir. Fərdi yaşayış evinin daxilində baş verən partlayış müvafiq qurumlar tərəfindən araşdırılacaq.